hukukumuz biridi. Şagir dedi hamamızın adı da. Ele bil ki boyumuzda eyniydi. Aman Allah ne hoşbehtik biz onda. Bir müellim töhmetiydi derdimiz. Bir töhmetten için için yanırdı. Hele onda bilmirdik ki bunu biz. Bir gün nece hasret ile anarız. Dünya hele bizim için nağıldı. Minazın alışırdı yanırdı. Özümüzü biz hamdan ağırdı. Özümüzü ne bəxtəvər sanırdı. Məktəb illəri ömrümün ən şirin duyğulu qayğısız günləri. Hər anı bir ömrə bərabər seyirli günləri. Ən təmiz arzulu günləri. Məktəb illəri ən duyğulu qayğısız günləri. Hər anı bir ömrə bərabər seyirli günləri. Ən təmiz arzulu günləri. Dünyanın şərindən, yalanından xəbərimiz yox idi. Qəm qüssəmiz, kədərimiz bir damcı. Hələ onda sevincimiz çox idi. Yazılanı bir sevgi ilə pozmaqda yayaq. Bizim üçün nə asandı, nə asan. Xəbərsizdik ömrümüzə biz hələ. Hale yazan bozulmayan yazıdan. Dünya hele bizim için nağıldı. Minarsıyla alışırdık yanırdık. Özümüzü biz hamdan ağırdı. Özümüzü ne bəxtəvər sanırdı. Məktəb illəri ömrümün ən şirin duyğulu qayğısız günləri. Hər anı bir ömrə bərabər seyirli günləri. Ən təmiz arzulu günləri. Məktəb illəri ömrümün ən şirin duyğulu qayğısız günləri. Hər anı bir ömrə bərabər seyirli günləri. Ən təmiz arzulu günləri. Qayğısız günləri. Hər anı bir ömrə bərabər seyirli günləri. Ən təmiz arzulu günləri. Məktəb illəri ömrümün ən şirin duyğulu qayğısız günləri. Hər anı bir ömrə bərabər seyirli. Təmiz arzulu günləri. Ən təmiz arzulu günləri.
C, C, D, E, E. Dost ol her bir harfle. F, G, H, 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 I, I. Yarışa sesler seni. J, K, G, L, M, N, O. Yüksek vurdan ışalo. H, P, R, S, Ş, T, U. Yakşı tanı sen onu. Şala, mən size sual verim de. Ən əlatı kimdir sinifdə? Mən. Ən pis oxuyan kimdir? Seda. Bir də Seda. Nuray. Bir də Səddi. Bir də Ləman. Bir də Ləman. Bəs mən ən çox kim istəyir? Mən. Və kim istəmir? Və sinifdə ən dəcəl kimdir? Səda! İsmail! Səda! Fatıma! Bəs məlmər kim çox incidir, düz? Məlmər kim çox incidir? Sakit kimdi? Ben. En çok yatan kimdi? Ben. Sen mektebe derse geçken kim olur? Və tənəfüsdə kim qaçır? Mən. Xayrıda orada. Mən İsmail. Və kim dərsə gəlmək istəmir? O, mən istəyirəm. Kim dərsə gəlmək istəmir? Sən dur deyə dərsə getmək istəmirəm. Sən. Sən? Sən adın nədir? İstəmirsən dərsə gəlmək? Amma həqiqətən də çox gözəl bir həyəcandır, xoş bir hisslərdir, belə deyim. İnanıram ki, eyni hissləri siz də yaşayırsınız. Biz artıq birinci sinfi başa vurduq. Sizinlə çox gözəl xatirələrlə dolu bir il oldu. Hər birinizi bayram münasibətilə təbrik edirəm. İnşallah sizinlə təşəkkürlər. İnşallah növbəti 3 ildə daha da gözəl, xoş anlarla dolu illər arzulayıram. Dərslərinizdə müvəffəqiyyət, uğurlar. Həmişə indi necə bu nizim, öz təmizliyiniz, saflığınız varsa, hər zaman tutur qalmanızı arzu edirəm. Həmişə dürüst olun, doğru olun ki, mənim sizi hər dəfə daha çox sevsin. Yaxşı ki, varsınız, həqiqətən də. Sizi çox-çox sevirəm uşaqlar. Sizə görə mən öz peşəmlə sevirəm. O deyə Türklər demiş, nə mutlu öyrətmənim deyənə. Həqiqətən, mən xoşbəxtəm ki, mən sizin müəlliminizəm.
Hazırlaşaq, gedək Axçalana. Bəli. Sən
ölkəm birlikdə örmətli valideynlər, müəllimlər, şagirdlər, hər kəs uşaqlarımızın adından salamlayırıq. Bugün Bakı şəhəri 2009 nömrəli məktəbin bir də sinifi üçün ən əziz günüdür. Onların Göyərçinlər İş Biz adlı tədbirinə gəldiyiniz üçün hər birinizə təşəkkürümüzü bildiririk. Sizə çalışacaq ki, maraqlı şeylər, mahnılar və sənədiklər göstərək, diqqətinizə görə təşəkkür edirik, şənliyiniz davam edir. Amma hər şeydən öncə dövlət himnimizi səsləndirmək özümüzə borc bilirik. Azərbaycan himnimiz, Azərbaycan himnimiz.